kanalı Inter Qarabağ oyununu canlı yayında size təqdim edir. Outdan topu oyuna Qarabağ komandasının futbolçuları daxil etdi. Qarabağın hücumu devam edir ve bir sol əliyə Inter'in qapısına penaltı təyin etdi. Körçün 55. dəqiqəsində Elnur Allahverdiyə ve qarşı edilən çubukluğa görə hakim Inter'in Qarabağ komandası penaltını yerinə yetirəcək. Vaqif Cavadov yoxsa Raimundo Wilson 57. dəqiqə oyunda Büsal Əliyev işarəni vermək üzrədir. Vaqif Cavadov yoxsa Raimundo Wilson. Zərbə və gol!